Həqiqətən çox vacib qələbə oldu. Çünki mən dəfələrlə qeyd eləmişəm ki, sanki belə bir fikir olur ki, bir il, iki il, üç il uğur əldə elədikdən sonra ola bilər düşünülsün ki, yəni gələn il uğur əldə etməsək də bizi bağışlayarlar. Amma yəni biz elə bir komandadayıq ki, yəni bəzən elə şəraitdə oyunlarımız olur ki, yəni biz belə fikrə düşə bilmərik və bugün deyirik ki, yükü üstümüzə ata bildikmi? Yox, əlbəttə ki, çünki bu yük daima bizləndir və digər tərəfdən biz buna əlbəttə kənardan baxanda bəlkə də yük kimi görünür, amma hər bir halda inanın ki, yəni biz sevə-sevə bu işin yəni bu işi görmək istəyirik və sevə-sevə uğur əldə etmək istəyirik və bilirik ki, bu adın məsuliyyətini və bilirik ki, bizim üzərimizdə hansı məsuliyyət durur. Və sadəcə biz çalışırıq həmişə komandanı düzgün hazırlamağa hər bir oyuna və özünüz də gördünüz ki, 4 oyunumuz oldu. Bu il 3 Çempionlar Liqasına təsvat mərhələsinə aid oldu. 1 Avroliqanın play-off mərhələsi. Yəni məğlubiyyətimiz olmadı. Yəni penallaşmanı nəzərə almasaq, ümumən məğlubiyyətimiz olmadı. Və komanda 1 qol bıraxdı. Ümumən yəni bu 4 oyunda düşünürəm ki, heç də pis nəticə deyil. Sadəcə belə deyək, yəni bu il Allah nəsib elədi, yəni Avroliqanın qrupuna düşdük və həqiqətən ölkədəki, yəni sərhəddəki bu vəziyyətdə, hansı ki müharibə şəraitində bu doğrudan da düşünürəm ki, böyük bir qələbədir, qalibiyyətdir. Mən futbolçularıma həmən oyundan sonra təşəkkürümü bildirdim və həqiqətən həddindən artıq onların üzərində belə deyək, yəni yük çox idi bu oyunda. Bu oyunun məsuliyyətini hiss eləyirdilər, dərk eləyirdilər. Yəqin oyunun gedişatında özünüz də hiss eləyirdiniz. Onların meydandakı oyunundan, onların hətta üzündə o ifadələri hiss eləmək olurdu. Və yəni nə qədər ki futbol idman var, yəni bu yük üzərimizdən getməyəcək və eləcə də Qarabağda bu daha iki dəfə artıq olur, hansı ki daima azərkeşlər bizdən qalibiyyət gözləyir. Daima biz çalışırıq ki, Azərbaycanı layiqincə təmsil eləyək. Və eləcə də ki, əlbəttə ki, öz Qarabağımızı, öz bizim əskərlərimizi, ordumuzu. Yəni bu bizim etdiyimiz yəni çox cüzi bir şeydir. Yəni bugün bizim son günlərdəki əskərlərimizin fədakarlığını biz düşünsək və neçə-neçə analar belə deyək, yəni övladsız qalıb, neçə-neçə övladlar valideynsiz qalıb. Yəni bu həqiqətən bizim üçün yəni bu heç nədir. Bu inanın ki, yəni biz oyunu nə qədər desən də ki, oyunu özümü kökləmişdim. Yəni çətin idi. Sanki fikrimiz burdaydı, sanki oxuyurduq ki, hansı məlumatlar var, hansı şəhəri götürdük, hansı kəndi götürdük. Və hər bir halda həqiqətən mən öz futbolçularımdan fəxr elədim, hansı ki bugün belə bir belə deyək, yəni nəticə əldə edə bildilər və bugün hətta bizim oyundan qabaq belə bir söhbətimiz oldu ki, yəni burada bugün heç bir legioner, heç bir fərqi yoxdur. Bugün hamı burada azərbaycanlıdır. Bugün hamı burada yəni layiqli oyun göstərməyə çalışmalıdır və nə gücü, nə bacarığı var, hamısını meydana qoymalıdır. Və belə də şükürlə olsun Allah, sonda qalibiyyət bizimlə oldu. Qurban müəllim, futbolda nadir insanlar olar, jurnalistlər, azarkeşlər ki, öz təmsilçisi, öz sevimli komandası hücum eləsin, qol şanslarından yararlana bilməsin və həmin insanlar televizor qarşısında həyəcanlansın. İlk hissədən sonra başımızı tuturduq, aman Allahım deyirdi ki, yenə həmin faciəmi, hadisəmi təkrarana qol epizodları yaradırıq, qol vura bilmirik, yenə də bu olacaqmı? Sizdə necə? Birinci hissədən sonra yəni o həyəcan var idi mi ki, olmayan molde ilə oyunun gedişatı, senarisi yaşanar? Yəni biz vura bilmərik, bizə vurarlar. İnanın ki, məndə həyəcan oyundan əvvəl daha çox olur, nəinki oyunun gedişatında. Çünki bunu mən yəni futbolçulara bildirməli deyiləm. Çünki mən özümü daha soyuqqanlı idarə etməliyəm, hansı ki belə anlarda futbolçuları başa düşürəm, yəni hansı hissləri keçirirlər onlar. Və əksinə, mən həmişə yəni ilk hissədən sonra
Əlbəttə ki, iradlarım varsa iradlarımı bildirirəm, amma yəni futbolçuların yanında olmağa çalışıram ki, yəni onlar daha da özlərini inamlı hiss eləsinlər və digər gol episodu gəldikdə özlərini daha da belə deyək, yəni soyuqqanlı və daha da rahat hiss eləsinlər ki, ondan istifadə etməyə bacarsınlar. Yəni amma hər bir belə deyək, yəni gol episodu qola çevrilməyəndə əlbəttə ki, o həyəcan olurdu. Çünki bəzən oyunlar olur ki, heç gol episodu olmur, oyunu yəni qalib ayrılırsan oyundan. Elə olur ki, yəni bizim başımıza çox gəlib bu. Çoxlu sayda gol episodu və qoldan istifadə edə bilmirik. Amma yəni düşünürəm ki, hər iki hissədə yəni çoxlu sayda gol episodu oldu və əlbəttə ki, bu basketbol deyil. Yəni ki, daha çoxlu gol olsun. Yəni futbolun elə buna görə sevilir ki, daima həyəcan, daima son saniyələr, son dəqiqəyə kimi, hətta turnirin sonuna kimi həyəcan yəni davam eləyir. Və beləcə bu normal futbolun belə deyək, yəni azarkeşlər tərəfindən sevilən bir parçasıdır. Mən bir də dünən legionellər belə Azərbaycan əzmkarlığı meydandakı mübarizliyinə görə Azərbaycanlı futbolçulardan heç də geri qalmırdılar. Sanki onlar da cəbhədə yaşananları bütün xırdalıqlarına kimi bilirmiş kimi davranırdılar. Maraqlıdır, bir pedagog kimi oyundan qabaq komandaya nələr demişdiniz, ümumi hazırlığınız necə olmuşdu? Çox danışıqlar oldu sözünüzü, amma ən az belə deyək, yəni futbolçulara belə deyək, onları oyuna kökləmək günü oyun günü oldu. Yəni oyun gününə kimi yəni, nə lazımdır bizim tərəfimizdən bütün fikirlərimizi bildirdik. Əksinə oyun günü belə deyək, danışıqlarımızı, yəni göstərişlərimizi xeyli sayda azaltdıq. Və inşallah oyuna ki daha rahat çıxsınlar. Yəni zaten görürdüm ki futbolçular bu oyuna tam hazırdılar və legionellər dediyim kimi yəni həqiqətən özlərini bir Azərbaycanlı kimi göstərdilər və bu ölkəyə olan sevgisini, komandaya olan sevgisini, bizim belə deyək, onlara verən daim məlumatları hansı ki həqiqətən hiss olundu, göründü ki düzgün qəbul ediblər və meydanda gördüyünüz kimi ən yaxşı tərəfdən özlərini göstərdilər.